Kömür xidmət. Möhtərəm cənab prezident. Danılmaz həqiqətdir ki, sizin müdrik siyasətiniz, yüksək dövlətçilik maharətiniz və sarsılmaz qətiyyətiniz sayəsində Azərbaycan dövlətçiliyi xaos və dağılmaq təhlükəsindən qurtarmış, onun nüfuzu yüksəlmiş və haqq işi dünya miqyasında təşkil edilmiş. Bunlar lazım deyil, bu siyasi sözlər bizə lazım deyil. Burada siyasi bir müzakirə aparmıyor, nə qutarıb, nə qutarmıb. Cənab prezident. Konkret məsələ, burada işdən ötürü çağırmışam, cavab verəsiniz. Cahangir Əsgərovun bayaq dediyi bu gömrük orqanlarının işində nöqsanlardan danışdığım, bəli, onun danışdıqlarında bəzi həqiqətlər var, amma bunlar tək hallardır ki, bunları da qarşısını almağa çalışırıq. Çünki orada danışılan X-ray-lərin hamısının bir yerdə açılmaması məsələsi tam həqiqətə uyğun deyil. Çünki orada sərnişinlərin, yəni üst-üstə düşən bəzi reyslərin olmasından asılı olaraq orada mövcud olan tərəfimizdən Amerika Birləşmiş Ştatlarından alıb gətirilən yeni X-ray aparatları qoyulmuşdur. Sərnişinlərin hava limanına başqa ölkələrdən gələrkən daxil olması məsələsində isə baqaj bizdə tam ayrı istiqamətdə yük şöbəsinə gedir. Əl baqajları isə bunlar bizim qanunda elə bir şey göstərilməyib ki, bütün vətəndaşlar yoxlanılmalıdırlar. Və niyə yoxluyursunuz? Cənab prezident, biz bütün vətəndaşları yoxlamırıq, ancaq şübhəli şəxsləri. Necə deyir, hamısını yoxluyursunuz? Xeyr, cənab prezident, bir balaca yəqin ki, səhv məlumatı ki, biz bütün vətəndaşları orada yoxlamırıq. Çünki bu bizim rəqəmlərimizdən də görünür ki, əgər biz onların hamısını yoxlasaq, orada çox böyük bir xaos yaranar və onların... Elə xaos var da orada. Elə xaosa görə mən sizi bura çağırmışam, hə? Bəli, cənab. Xaos olmasaydı mən niyə çağırdım bura? Mən niyə artıq 2 saatdir burada vaxtımı itirirdim? Sonra? Amma bununla belə apardığımız işlərin nəticəsində, cənab prezident, bizim o fiziki şəxslərdən topladığımız rüsumlar ötən illərə görə və bu aeroportun, yeni qurulmuş aeroportun yaxşı işinə görə təxminən 2.5 dəfə artmışdır. Amma bununla yanaşı söyləmək istəyirəm ki, doğrudan da orada olan hüquq mühafizə orqanları arasında əvvəllər mövcud olan gərginliklər nisbətən də olsa aradan götürülmüşdür. Bununla yanaşı müəyyən anlaşılmamazlıq olur ki, bunlar da... Kişi aradan götürmüyü. Ve sən nə danışırsan? Mən burada 2 saatdir bütün bu orada olan yapışıqlardan danışırsan. Sən deyirsən gömrük aradan götürülüktür. Nə aradan götürülüktür? Cənab prezident. Sən nə aradan götürülüktür? Siz niyə bir dənə kızıl sepoçkadır, nə deyirsən? Ne deyirlər onu? Yazılmalıdır. Cənab prezident, bəli, deklarasiya, standart deklarasiyadır. Bunlar təsdiq olunmuş bir formadır. Yəni bu beynəlxalq aləmdə də belədir. Beynəlxalq aləmdə, yəni bu orada özü ilə apardığı qızıl əşyaları göstərir. Bunlar başqa bir əlavə yoxlamadan keçmirlər. Hamımızın qızıl saatları var, özü də çox zəngin. Cənab prezident. Niyə? Siz başqa aeroportlardan gələndə onları yoxlayırlar ki, sənin bu qızıl saatın var, yoxsa yox? Xeyr, cənab prezident. Siz burada niyə yoxdur? Bizdə də yoxlamırlar. Sadəcə deklarasiya yazılır. Sən deklarasiya yazırsan ki, qızıl saatın var. Fransaya gedəndə, Amerikaya gedəndə, yaxud da ki, Almaniyaya gedəndə. Deklarasiya tələb olunan ölkələrdə yazırıq bəli. Tələb olunur orada deklarasiya. Bu bilirsiniz, cənab prezident, keçmiş o vaxtdan qalmış bir standart. Keçmiş vaxtdan sən niyə bəs indi biz yeni vaxta baxırıq? Bəli, biz bunu ləhv eləməliyik. Yenə də deyirəm də, sən qolunda görüm saatın. Nədir, qızıldır da? Xeyr. Biz deyirəmizsən, gəlmirsən bura, bilmirsən ki, sonra ki, buradakıların 90%-in saatı qızıldır. Təhələ qızıl deyil, qızıl, nə bilim o, saatı da var, buna nə deyirlər? Hə, filanı bir məkanı var. Hamısı da dünyanı gəzibdir. Harada bunun qızıl saatına deyiblər ki, sən yaz deklarasiya. Ya biz çoxumuzun arvadları da elə qızıl bəzəklərlə, zatlarla, var, bilirəm mən. Gedirlər ora-bura. Hə?
Harada soruşurlar onlardan ki, sən bu, nə bilim, bu brilliant kulundur, nə bilim, brilliant üzüktür, filandır, keçməkandır, bunu niyə salmamışsan deklarasiya? Harada olur? Keçmişdən varsan, niyə bunu indi eləyirsən? Sən keçmişdə yaşayırsan, yayında yaşayırsan. Sizin hər birinizin borcu ondan biri vardır ki, bizi bu keçmişin yaramaz hallarından və sovet sistemindən qalmış o bugünkü beynəlxalq normalara uyğun olmayan hallardan təmizləmək lazımdır. Bu da sənin borcundur. Mənim borcum deyil ki. Rüşvət alırlar. Həm sərhədçilər, həm gömrükçülər, həm polis. Niyə? Adi adamlardan rüşvət alırlar. Cənab prezident, belə hallar olmuşdu. Niyə? Nə mahvı qutaracaq? Biz bu son 2 ay ərzində 30 nəfər adam azad eləmişik. Azad eləmişsən, nəticə nədir? Nəticə nisbətən o hallar azalıbdır, amma yenə də var. Nisbətən, niyə nisbətən? Niyə əvvəldən onu gərək zibilləyəydiniz ki, sonra da onu nisbətən yaxşılaşdırasınız? Otur. Daxili İşlər Naziri, Usubov yoxdur. Mavin, birinci Mavin.